Şagirdlər, bir neçə vacib misalın həllinə baxalım. Köçləri 4 plus i və 4 minus i olan kvadrat tənliyi biz quraqaq. Bunu nə şəkildə həll edəcəyik? Deməli, bunu z1, yəni birinci kök qəbul edirik. Buna isə z2 və yaxud da z üstündə xətt deyə bilərsiniz. Yəni z1 üstü z2 burada z1 üstü xəttə bərabərdir. Z1 bərabərdir. Daha doğrusu z1 bəli z1 bərabərdir. Deməli z1-in qoşması z2 sayılır. Z2 bərabərdir z1 üstü xətt. Baxın bu şəkildə. Əlbəttə biz kökləri 4 plus i və 4 minus i olan kvadrat tənliyi quranda Biot teoremini tətbiq edəcəyik. Yəni z1 üstə gəl z2 bərabərdir deməli 8-ə. Z1 vur z2 isə bərabər olacaq 4 plusini 4 minusu yavranda edəcək 16 minus i-nin kvadratı. İ kvadratı mənfi 1 olduğuna görə 16 çıx mənfi 1 edəcək 17. Uşaqlar, z kvadratı çıx 8z toplansın 17. Yəni kökləri cəmi ikinci ədədin əmsalının əksidir. Yəni 8-in əmsalı mənfi 8, hasili isə 17. Yəni sərbəstdədir. Dəyişəni z dəyişənli, yəni dəyişəni z olan kvadrat tənliyi biz qurmuş olduq. Keçid alaq növbəti suala. Bu suallar olduqca önəmlidir. Sona kimi baxın bu video dərsə. Kompleks ədədin modulunu tapmalı. Uşaqlar, sürəti sürətə vurasınız. Məxrəci məxrəcə vurasınız. Məxrəci deməli kompleks ədəd olmaqdan azad edəsiniz və sonda modulu tapasınız. Bu, səhv yol sayılmır, amma uzun yoldur. Çünki modulun bu xasiyyəsindən istifadə etməmiş olur onda. İki ədədin hasilinin modulu modulları hasilinə bərabər olmuş olur. Biz bu xasiyyədən istifadə edəcəyik. Bəli, bu ədədi yazarkən, deməli, 3 minus i-nin modulu, bunların, yəni modulların tapıb da hesablamaq mümkündür. Demək istədiyim budur. 1 minus i, məxrəcdə modulda 2 üstə gəl i, deməli, vurulsun, 1 toplansın i. 1 toplansın i olduqda bu moduldur. Bərabərdir. 3 minus i-nin modulu kök altında 3-ün kvadratı üstə mənfi 1-in kvadratı. Bəzi uşaqlar belə hesablayır modulu. 3-ün kvadratı üstə mənfi i-nin kvadratı. Olmaz elə. Bunun əmsalındakı 1 ədədini götürürük biz. 3-ün kvadratı üstə mənfi 1-in kvadratı eləyir kök altında 10. 1 minus i edəcək kök altında 2. Bu olacaq kök altında 5. Bu da eləyəcək, deməli, kök altında 2. Kök altında 2-lər ixtisar gedir. Kök altında 10-u kök altında 5-ə böldükdə cavab eləyəcək kök altında 2. Yəni, bu hesablamanın sonucunda aldığımız kompleks ədədi modulu kök altında 2 ədədinə bərabərdir. Gəlir işagirdlərin çox zaman ilişdiyi bir suala. Bu tip suallarda uşaqlar, baxın, sağ tərəfdəki kompleks ədədi A və A plus B-i şəklində verilib, amma soldakı kompleks ədədi Z şəklində verilib. Bu vəziyyəti düzəltmək üçün biz Z-in əvəzinə A plus B-i yazırıq. Aydın məsələdir ki, modulda Z burada nəyə bərabərdir? Kök altında A kvadratı üstə gəl B kvadratına, A kvadratı üstə B kvadratına. Uşaqlar, modulda Z-in əvəzinə kök altında A kvadratı plus B kvadratı yazıram. B kvadratı. Bu z-in də əvəzinə a plus b-i yazanda olur. Çıx a, çıx b-i. Bərabərdir 1 plus 2-i-yə. Uşaqlar, sol tərəfin sağ tərəfə bərabər olması üçün, ümumiyyətlə, kompleks ədədin digər komplekslə bərabər olması üçün həqiqi hissələr ayrılıqda bərabər olmalıdır. Xəyali hissələr ayrılıqda bərabər olmalıdır. Sol tərəfdə, deməli, b, mənfi b-yə, yəni, xəyali hissəyə qədər olan hissə bunun həqiqi hissəsi sayılır. Sağ tərəfdəki həqiqi hissə isə 1-dir. Yəni, həqiqi hissən həqiqi hissəyə bərabər edirəm. Kök altında A kvadratı plus B kvadratı, B kvadratı. Çıxılsın A bərabərdir 1-ə. Xəyali hissəndə xəyali hissəyə bərabər edirəm. Mənfi B-i bərabərdir 2-i. Buradan aydın olur ki, buradan. B bərabər olmuş olur. Mənfi 2-yə. Həmin uşaqlar, B-nin bu qiymətini gətirib yuxarıda nəzərə alıram. B-nin yerinə qoyuram. Kök altında A kvadratı üstə gəl
B kvadratı, yəni mənfi 2-nin kvadratı 4 edir. Bu mənfi anda atıram sağ tərəfə. Həmin bu irrasional tənliyi həll edirəm. Bunu kvadrata yüksəldirəm. Hər iki tərəfin A kvadratı üstə gəl 4 bərabərdir A kvadratı üstə gəl 2A üstə gəl 1. A kvadratları gedir. Deməli, buradan 2A bərabər olur 3-ə. 3-ə. Buradan da A bərabər olur 1,5-ə. Aydındır mı sizə? A 1,5-dir. Bizim axtardığımız kompleks ədəd budur. Z bərabərdir A 1,5. B isə. B'nin qiyməti isə mənfi 2-dir. Olur mənfi 2i. Buradan görürsünüz ki, modulda Z-i soruşduğuna görə modulda Z bərabərdir. 1,5-in kvadratı, yəni 2 tam %25 toplansın. Deməli, mənfi 2-nin kvadratı müsbət 4. Bu 6 tam %25 edir və buradan da 2,5 çıxır. Axtarılan misalın həlli baxın budur. Buna aid bir neçə dənə sual var. Ona görə bu həllə çevirin bir daha baxın. Əgər başa düşməsəz, olduqca vacib, önəmli misaldır bu. Belə bir misal vermişəm. 197 olarsa Z kompleks ədədinin modulunu tapın. Şagirdlər, eyni qayda ilə Z-in əvəzinə biz A üstə gəl B-i yazırıq. A üstə B-i yazırıq. Z üssü xəttin əvəzinə A minus B-i yazırıq. Çıx İ-nin üssü. İ üssü 2014-ü də yazırıq. İ üssü 2012 vurulsun. İ-nin kvadratı. Uşaqlar, fikir verin. Qüvvəti 4-ə bölünən deməli, i-ni ayırıram. Yəni, 2012 4-ə, 2014-dən öncə 4-ə bölünən ədəddir. Onun üçün də mən bunu ayırıram. Bu olacaq A kvadratı. Çıxılsın B kvadratı vur i kvadratı. Uşaqlar, i üssü 2012 bildiyiniz kimi 1-ə bərabərdir. i kvadratı mənfi 1-dir. Baxın bu şəkildə. Elədi 197. İ kvartı mənfi 1 olduğuna görə mənfi B kvartına vururam, olur müsbət B kvartı. Yəni ifadə bu şəkildə düşür. A kvartı üstə B kvadratı mənfi 1 vur, mənfi 1 deməli müsbət 1 eləyir. Müsbət 1-i sağa atıb 197-dən çıxanda eləyir 196. Uşaqlar, kompleks ədədin modulu nəyə bərabər idi? Z kompleks ədədinin modulu bərabər idi. Kök altında A kvartı üstə B kvadratına. Bu da bərabər deyir. Kök altında 196, bundan da çıxır 14. Şagirdlər, adətən şagirdlərin çox zaman çaşdığı kompleks ədədin triqonometrik şəkildə gətirilməsi və arqumentinin tapılmasıdır. Bir neçə kompleks ədədin arqumentinin tapılmasına diqqət yetirək. Məsələn, z bərabərdir. Deməli, mənfi 3 toplansın 3-ü. Şagirdlər, çox basitdir bu. Yəni, arktangens 3-ün modulu böl mənfi 3-ün modulu, yəni bu şəkildə yazırsınız mənfi 3 bərabər olur arktangens 1, tangens 1-i alır 45 dərəcədə. Uşaqlar, apsisi mənfi, ordinatı müsbət. Apsisi mənfi, ordinatı müsbət olan rübə ikinci rübdür. Biz o 45 dərəcəni həmin bu kompleks vektorla, modulda z-lə, x-ox arasında qurduqda x oxunun müsbət istiqamətindən götürülən həmin bu qırmızı rəngdə göstərəcəyim bu bucaq kompleks ədədin moduludur. Bu 135 kompleks ədədin arqumentidir. Bu 135 dərəcədir. Deməli, arq z bərabərdir 135 dərəcə. Daha başqa bir kompleks ədəd götürək. Məsəl üçün z bərabərdir mənfi 1 çıxılsın. Deməli, mənfi 1 çıxılsın kök altında 3i. Şagirdlər eyni qaydayla alfa mənfi kök altında 3-ü mənfi 1-ə böləndə burada kimi bölsək edəcək kök altında 3. Arktan göz kök altında 3 təbii ki 60 dərəcəni verir. Yenə də apsis mənfi, ordinat mənfi olan 3-cü rübdür və həmin 60 dərəcə buradadır. Yenə də bizə hansı bucaq lazımdır? Bu bucaq. X oxunun müsbət istiqamətindən bura qədər olan bucaq. Deməli, x oxunun sağından sol tərəfinə kimi, bu isə 180-dır, bu da 60. O zaman argument z nəyə bərabər olacaq? Argument z bərabər olacaq 240 dərəcəyə. Siz bunu pi böl 180 dərəcəyə vurub radianla da ifadə eləyə bilərsiniz. Şagirdlər, bəs bu şəkildə kompleks ədədin deməli argumenti necə tapılacaq? Z bərabərdir mənfi 3. Şagirdlər, bunun argumentini tapmaq üçün
Aktancıya falan ehtiyacı yoxdur. Eğer kompleksdə sırf həqiqi ədəd və yaxud sırf xəyali ədəddirsə, məsəl üçün yazıram bura 3-i, bu şəkildədirsə, onda bunun argumentinə, argumentin tapdıqda Arktangens ile yazmağa ihtiyacı yoxdur. Sadəcə bunu bu şəkildə yazalım. Mənfi 3 toplansın 0, i yazalım. Bayağı demişdim bunu. Apsi mənfi 3, ordinatı 0 olan nöqtə buradadır. Baxın, həmin o uzunluğu modulda z olan kompleks vektor, baxın bu hissəyə düşür. Bu hissənin isə neçə dərəcəyə uyğun gəldiyi açıq aşkar görünür. Neçə dərəcədir bu? 180 dərəcə. Deməli burada argument z neçə dərəcəyə bərabərdir? 180 dərəcəyə. Burada isə bunu yazmaq üçün özümüzdən 0 toplansın 3i, yəni özümüzdən həqiqi hissə əlavə edirik. Yəni 0 qəbul edirik həqiqi hissəni. Absisi 0, ordinatı 3 olan nöqtə gəlir düşür y qoxunun üzərinə. Baxın bu nöqtəyə. Kompleks vektor burada yerləşir. Bu göz qarşısında olan bir şeydir. Argument olacaq təbii ki 90 dərəcə. Yazırsınız burada argument deməli z bərabərdir 90 dərəcə və yaxud da pi bölü 2. Dərs bura qədər idi. Sağ olun uşaqlar.